Naçisi Salam kanalıma hoş gelmişsiniz. Müğənni Azəri qızı Güney sosial media hesabında Türkiye'nin məşhur ulduzu Serdar Ortaç'la birlikdə yeni video paylaşıb. Onun videosu izleyiciler tərəfindən maraqla karşılanıb. Onlar birlikdə canlı mahnı ifa ediblər. Sözü gedən videonu sizler için hazırlamışıq və sizlere təqdim edirik. Buyurun, izleyin. Videomuzu beğenib kanalımıza abunə olub bizə dəstək olmağı unutmayın. Helal kız. Birce sen yoksan azizim, bilir alem bu gece. Ne için olmadım de eyya, mene hem de. Helal kız, helal kız.